a və b ədədləri vermişdir və ifadənin qiymətini hesablayın deyir. Əvvəlcə ifadəmizi sadələşdirək. 4a + 4ab bölünsün 2a + 2b. Əgər müxtəzər modullarının bu ifadənin açılışı birbaşa yadınızdadırsa yaza bilərsiniz. Əgər yox, yadınızda değilsə, gənə irəli addımda ayr ifadələri özünü açıq və sadələşdirək a^2 - 2ab = b^2 Bu fərqin kvadratının açılışı idi. üstəgəlsin 4ab Aşağıda isə 2 ortaq vuruqdu. Çıxardırıq mötərizə xaricinə qalır a + b. Yuxarıyı sadələşdirək. a kvadratı ilə b kvadratı qalır. 2ab ilə 4ab isə bizim müsbət 2ab verir. Deməli a^2 + 2ab = b^2 Məxrəcdə isə 2 vursun (a+b) ifadəsi vardır. Deməli, yuxarı aldığımız ifadə müxtəsər vuma düsturudur, cəmin kvadratıdır. Məxrəcdə də 2 vursun (a+b) ifadəsi var idi. (a+b)-nin bir dənəsi yuxarıdan, bir dənəsi aşağıdan ixtisar gedir və ifadə qalır (a+b)/2. Ayıbənin qiymətlərini artıq yerinə yaza bilərik. 2,25 və 1,75. Bölünsün iki. 2. 2,25 ilə 1,75-i toplasaq 3,4 tam eləyər. 4 tamın da 2-yə nisbəti 2 eləyir. -ni. Deməli, doğru cavabımız 2 olar.